Siz bizim kəhçəsələrimizin hamısını yandırdınız. Bizim kəhçilərin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bugün amma gəlib burada. İndi görürsən, bir ev də yandırmamışıq, qoymamışıq. Sən görürsən, hələ də gülümsəyərək danışırsan. Amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən erməni olaraq bizim əslimizə, nəslimizə, kökümüzə problem yaratmışsan. Sən buradakıları görürsən, burada onlarla əsgəri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, qardaşı şəhid olubdur. Sənin oğlun, sənin bacın oğlu, sənin qardaşın oğlu, sənin əslin, nəslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, mənə də qardaş demə, məndən sağ qardaş olmaz. Sən ermənisən ona görə ki. Amma sən görürsən, bunlar sənə bax, bax, bu şansı yaradır. Sən bu özünə aid olan bu zirzibili yığışdır getmə. Bir də axırıncı səfər olsun, get. Hər bir erməniyə çatdır. Axırıncı səfər olsun. Bir də bizlə düşmənçilik eləmək istəyirsiniz. Alo. O düz deyə biz eləməmişik. Az danla da. Biz eləməmişik onu. Biz eləməmişik o düşmənçilik. Mən fəhlə adamam. Nə bilim, böyüklər nə yaradır. Biri oradan belə eləyir, deyir belə, biri də oradan deyir belə. Nə bilim mən? Fəhlə. Bura haradır? Adam sən nə cırdırırsan onda burada? Ha, mən burada yaşamıram, mən mənim evim ortadır. Sən burada nə cırdırırsan? Bəs bura nəyə gəlmişsən? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın buradan. Tez! Tez ey! Biraz cəhd tərpən. Bu qədər ola bilməz. Bu qədər ola bilməz. Biraz tez yığın, gedin. Ey! Onu başa sal, telefondan istifadə eləməsin. Sən bir telefonun. Ancaq da telefon. Alacağım indi onu bir dəqiqə. Oxu cübut, şu. Sın svay jopu. Su kayığını. Skarey. Orası yiyor. Hazır olursunuz burada. Her şeyi götürürsünüz. Ona denen bayrağı eline yere koymasın. Ha denen bayrağı eline yere koyma. Beni tırkırt bayrağı.